İlkin yardım tədbirləri zədələnmənin növündən asılı olaraq dəyişir. Zəlzələ kimi bədbəxt hadisələr nəticəsində əsasən sınıq, çıxıq, daxili və xarici qanaxma halları və yumşaq toxumaların zədələnməsi müşahidə edilir. Bu səbəbdən dağıntılar altından çıxarılan şəxslə ehtiyatlı davranmaq, onu xüsusi qaydalarla xərəyə götürmək lazımdır. Bayılma vəziyyətindədir, huşu özündə deyilsə, birinci növbədə onlar bərk bir o daşınma trolleyin üzərində yerləşdirilməsi lazımdır və təbii ki, baş və boyun qorunmalıdır. Çünki biz bilmirik orada nələr baş verir, boyun sınıqlar ola bilir və həmin tərpənmədən digər daha böyük fəsadlar ola bilir. Eyni zamanda ətraflarda qorunmalıdır, bir-birinə sıxıcı şəkildə uzanılma vəziyyətində olmalıdır. Alınırsa həmin anda bir boyun korseti qoyulmalıdır və daşınma hallarında bu əlavə hərəkətlər yol verilməməlidir. Çox zaman zərər çəkmişə ilkin olaraq maye verilir. Lakin həddindən artıq su qəbulu fəsadlar yarada bilər. Kraş sindromu olan xəstələrin əksəriyyətində bunlara oral verilən maye tez bir zamanda böyrəklərin daha tez sıradan çıxmasına, böyrəklərə əlavə yüklənməsinə səbəb ola bilər. Birinci EYV, yəni hava keçici bərpa olunmalıdır. Çıxarılan insan birinci hava yolları təmizlənməlidir. Bunlara yaxında oksigen balınçları varsa onlara birinci hava verilməlidir və yaxud da ki, ağız boşluğu, burun boşluğu təmizlənməlidir ki, yəni onun nəfəs almasına problemlər varsa bunlar aradan qaldırılmalıdır. İlk növbədə zərər çəkmişə məqsəd yönlü yardım göstərə bilmək üçün onun dağıntılar altında nə qədər müddət qaldığını bilmək lazımdır. Çünki bu onun vəziyyətinin ağırlığına və xəstəliyin diaqnozuna təsir göstərir. Zədələnmiş ətrafda şişkinlik varsa, ona yeni elastik bintlə sarımaq tövsiyə olunur. Günel Məmmədyarlı, Pərviz Əliyev, ATV Səhər.